İran adlanan ölkədə demək millətlər arası ayrı-seçkilik, özəlliklə faslarla qeyri-faslar arasında yaradılan bu illər boyu ayrı-seçkilik və təbiiz getdikcə daha artıq özün çox dərin göstərməyə başlayıbdır. Və bu fasların siyasi qüvvələrinin özlərinə daha artıq açıqcasına qərrah olmaqlıqları və başqa millətləri əzib kəsib biçmələrini açıq siyasi baxımdan bunların bir sıra heç olmasa əgər birinci qədərdə liderləri ağızlarını gətirə bilməsələr də ikinci qədəli siyasiləri bugün İran hakimiyyətinin şüvuni siyasətlərində açıq aydın danışığa başlayıblar. O cümlədən Ağay Mənsur Həqiqətpur Milli Əmniyyət Komisyonunun demək ki naibi ya muavini İran parlamentinin açıqcasına başlayıbdır Quzey Azərbaycana iddiayı ərz eləməyə və oradan torpaq istəməyə. Və Ağay Mənsur Həqiqətpur açıq Fars xəbərgüzarısına danışığında deyir ki, bir sıra demək ki Şimali Qərb ya Quzey Batının millət vəkilləri çalışırlar ki, bir tər hazırlayırlar ki, o vasitəsilə 17 dənə Qafqaz şəhərləri ki, İrandan ayrılıbdır, onlar yenidən İrana qatılsın. Ağay Mənsur Həqiqətpur bu məsələni mətrəh edir ki, daha artıq zamanı yetişibdir ki, Qacar zamanında İrandan ayrılan şəhərlər birbaşa İrana qeydsinlər. İndi soruşmaq lazımdır. Niyə bəs sırfən Qacar vaxtında Qacarlarla Rusların arasında olan ərzi məsələlərdən bu günlərin İran Fars hakimiyyəti bu qədər biləsini əhəmiyyətlidir ki, o torpaqlardan danışsın? Niyə heç Əfqanistanından danışmır? Niyə nə bilim Ərəq tərəfindən torpaqları əldən verən torpaqlardan danışılanmır? Niyə ərəb bölgələrində Bəhrindən, Kuveytindən danışılanmır? Amma bu qədər əsas məsələsini gətiriblər Azərbaycana və Qafqaz bölgəsinə demək ki məsələni fokus ediblər. Bunun əsas illəti nədədir? Əsas illəti təbii ki, istər-istəməz Azərbaycan milli hərəkətinin güclənməsi, Azərbaycan Türk millətinin getdikcə öz varlığına daha artıq inanması və öz gələcəyini özü həll etməsi və bu əsasda İran Fars hakimiyyətini qorxuya salmasının bir dənə demək ki göstəricisidir. Ağay Mənsur Həqiqətpur Əmniyyət Milli Komisyonunun naibi, muavini birbaşa deyir ki, neçə millət vəkili ilə çalışır ki, belə bir məsələni ortaya qoyaq. Heç baxın görün hənanın yeridir. İndi zamanıdır ki, İran bu şəraitdə, bu vəziyyətdə ki, özü öz belə böyüşünü tuta bilmir, özü öz ayaq üstə dura bilmir, hər tərəfdən təhlükədə, ancaq bənd edibdir Quzey Azərbaycana, Azərbaycan milli fəallarına və Azərbaycan hərəkatına. Keçən həftədə danışığımızda birbaşa Ağay vilayətindən dedik ki, oturub kitab yazır ki, Azərbaycanın tarixi nədir, tarixi necə olmalıydı, bunlar necə Azəri imişlər, nə bilim nə imişlər ki, bizi qaytarsınlar Farsların içinə. İndi isə Ağay Mənsur Həqiqətpur Milli Əmniyyəti Komisyonunun muavini birbaşa başlayıb bu cəfəngiyatdan danışmaqla. Amma söz burada qutulmur. Ağay Hüseyn Şəriət Mədarı ki, birbaşa Ağay Xameneyinin, Vəli Fəqihin nümayəndəsidir mətbuatda və ha belə Keyhan qəzetəsinin də baş yazarıdır. O da açıqcasına Quzey Azərbaycana başlayıb meydan oxumaqlığa və tələb edir ki, Quzey Azərbaycan Cümhuriyyətində referendum olmalıdır ki, görək orada olan 10 milyon müsəlman istəyir Quzey Azərbaycanda qala ya İrana qatılmaq istəyir. Diqqət edin siz bir düşüncənin nə qədər xam və nə qədər belə gülünc olmasına. İndi isə hansı
Quzey Azərbaycan vətəndaşının ürəyindən bu keçər ki, mən gəlim İranda olan bu geri qalmış, dalı qalmış və irticai bir hakimiyyətin siyasətləri altında vətəndaşlıq edeyim, onun bir uzvu olum və öz varlığımı, öz kültürümü, öz dilimi qurbanlıq edim və başqa bir millətin dili, kültürü, tarixi altında əzilim, heç olum. Nə var ki, güya ağay Hüseyn Şərif Mədarı demişkən, müsəlmanıq və İslamçılıq əsası ilə də torpaqları birləşməliyik və əlbəttə ki, bu torpaqların başında da İran İslam Cümhuriyyəti və onun vəli fəqihi ağay Xameneyi və təbii də ağay Hüseyn Şərif Mədarlı onun bülbülləri olmalıdırlar. Ağay Şərif Mədarı deyir ki, referendum keçirdək. Referendum sözünü yaxşı bilirsiniz ki, elə bu YouTube'da 9 dənə Güney Azərbaycanın siyasi təşkilatı ilk dəfə ortaya qoydular və mətrah elədilər ki, İran adlanan ölkədə Güney Azərbaycan 35 milyon Türkün istəyi budur ki, öz gələcəyini özü təyin etsin və referendum keçirmək tələb edirik. Bizim tələbimizi, bizim istəyimizi indi isə ağay Hüseyn Şərif Mədarı oturubdur, demək ki, Ceyhanda bir yazısında, baş yazısında tərh edir ki, Quzey Azərbaycanda bu referendum keçirilməlidir. Quzey Azərbaycanda bu demək bu 20 ilin içində hardaydılar, haraya gəlib çatıblar, hamısı hamıya aydındır. Bölgə həm siyasi baxımdan, həm ekonomi baxımdan çox dərin dəyişikliklər əl veribdir və əslən bugün Bakını müqayisə etmək olmaz 20 il bundan qabağı ilə. Rifah cəmaatının içində daha güclənibdir və doğrudan insanlar istiqlaliyyətin dadını dadıblar və dilimizin azadlığı, kültürümüzün genişlənməsi, musiqimiz daha artıq inkişaf etməsi hər baxımdan biz Azərbaycanlıları bu gün sevindirir. Təbii demokrasi Quzey Azərbaycanda çətinliklərlə qarşı-qarşıyadır. Orada bu proses gedir, demokrasi bir 10 illik, 15 illik bir prosesdir ki, birdən elə yarana. Orada elə bu ki, müxalifət var, bu ki, siyasi partiyalar var, bu ki, siyasi qazetələr vardı, müxalif qazetələr vardı ki, belə hətta onların çıxışı hakim dairələrin qazetəsindən qat-qat yuxarıdır. Bu özü ilə müəyyən qədərcə orada demokrasinin göstəricisidir. Amma təbii olaraq, doğal olaraq daha artıq demokrasi Quzey Azərbaycanımıza lazımdır. Daha artıq seçkilərdə düzlük lazımdır. Daha artıq demək ki, millətimiz Quzey Azərbaycanımızda özü öz gələcəyini təyin etməklikdə, siyasətdə açıq öz sözün deməyə imkan tapmalıdır. Amma bu məsələlər hara, İran adlanan ölkədə olan durum hara? İran adlanan ölkədə hansı Azərbaycan, Güney Azərbaycanın siyasi təşkilatı eləyə bilir? Bir səfər öz adı ilə kitab çıxardır, deyək ki, mən bunu çıxartdım və rahatlıqla da orada nəfəs açar. Hansı millət vəkilimizi eləyə bilir ki, açıq deyək ki, mən İran rejiminə bağlı olmadan İran rejiminin opozisiyonu olaraq istəyirəm İran məclisində özümü təmsil edəm və bu siyasi təşkilatımı da yaradam. Məli olarmı? Demək ki, İran adlanan ölkə və onun vəli fəqisi və ağay Hüseyn Şərif Mədarı əvvəl bir özlərinə bir iynə batırsınlar, sonradan bir yolum otursunlar, başqa ölkələrə də bir yolum çuvaldız, batırmaqlıqlarını düşünsünlər. Ağay Hüseyn Şərif Mədarıda da söz bitmir. Yəni tək bu ağay Məfhur ya Hüseyn Şərif Mədarı da deyil. Bəlkə məsələnin yenə də davamı vardır. Elə bu həftələrdə biz Ayətullah Məhəmməd Baqir Xərrazidən də bir sıra məsələləri gördük. Ağay Xərrazi ki, ayətullahlıq da məqamına çatmışdır və birbaşa Qumda 300 nəfər tələbəsi var və nə qədər də mədrəsəsi vardı, nə bilim, bir mədrəsələrinin adı İmam Hadi, hatta nə bilim Həsən Əskəri, hatta nə bilim nə, hatlarda kültürel və hünəri məktəbləri vardı ki, orada tələbələrinə hər halda çalışır ki, bilgi versin. Ağay Məhəmməd Baqir Xərrazi eyni halda ağay Ayətullah Xameneyi ilə də qohumdur və demək ki, ağay Məhəmməd Baqir Xərrazinin bacısı da ağay Xameneyinin oğlunla toy eləyibdir.
İndi görək Ağay Məmməd Baqir Xəqazı nə deyir? Ağay Məmməd Baqir Xəqazı daha gülüncü sözlər ortaya qoyur. O birbaşa deyir ki, mən aday olmuşam prezidentliyə ki, gələn prezident olanda bir dənə Fars İslami hakimiyyəti yaradam. Yəni açıqcasına o şey ki, İran hakimiyyətində kimi çəkilib desin, əməldə qabağa aparıbdır, üstü örtülü qabağa aparıbdır, İran adı ilə qabağa aparıbdır və çalışıbdır ki, İran kəlməsinin adı altında İranda yaşayan millətləri əssin, dağıtsın, dillərin, kültürlərin, varlıqların, ekonomilərin, hər şeyin bərbad etsin və desin ki, hamımız İranlıyıq, fərqi yoxdur deyə. Ancaq bu səh ağayı, dedim ki, Ağay Xəqazı, Məmməd Baqir Xəqazı açıq bunu təqdir edir ki, daha mən hakim olsam, mən prezidentlikdə seçilsəm, çalışacağım ki, Parsi İslamını açıq ortaya qoyam və əlbəttə təbii olaraq pulu da dəyişəcəkdir, pulu da edəcəkdir, daha tümən üçün türkçü sözdür və tümənlə demək türkçü sözlə də həssasiyyəti var da Seyid Məmməd Baqir Xəqazı, Ayətullah Seyid Məmməd Baqir Xəqazı deyir ki, pulu da edəcəyim, çevirəcəyim eləyəm, pulu, vahid pul edəcəyim parsı. Da tümən yox, 2 parsı, 3 parsı, 5 parsı, nə bilim 100 parsı. Bəli, hörmətli dinləyicilər. Gördüyünüz kimi təh söz Ağay Mənsur Həqiqətpurdan ya keçən həftə sizlərlə paylaşdığım Ağay Vilayətidən ki, Ağay Vilayəti kiçik möhrə deyil. Ağay Vilayəti Ağay Xameneyinin demək ki, siyasət xaricisində müşaviridir. Ağay Şərifmədar da kiçik möhrə deyil. O da yenə də Ağay Xameneyinin demək nümayəndəsidir və Keyhanda baş yazardır. Ağay Xəqazı da kiçik möhrə deyil. O da nə qədər də dəli-dəli, sefə-sefə sözlər danışsa və öz manyaqlığını, gicliyini ortaya qoysa, ancaq bu da istər-istəməz Ağay Xameneyi ilə qohumdur və o da birbaşa istəyir ki, hökuməti İslamını yarada və onun da İslami hökuməti Fars İslami hökuməti. Ya yox da İranı İslami. Birbaşa deyir ki, yox da mən türklərlə, ərəblərlə, bəluşlarla, kürdlərlə işim yox. Mən birbaşa istəyirəm ki, Parsi İslamını ortaya qoyam və onun mənfəətlərini qoruyam. Demək ki, məsələ getdikcə üzü açılır. İstər-istəməz saydığım bu böyük möhrələr İran rejiminin demək kiçik möhrələr də deyirlər. Bunlar açıqcasına başlayıblar Azərbaycan milli fəallarına, eyni halda qeyri-fars milli fəallara meydan oxumaqlığa və birbaşa istəyirlər ki, fars şovinistinin mənfəətlərini qorusunlar və beləliklə istər-istəməz səmt haya gedəcəkdir, daha artıq federaldan danışmaq çox-çox çətin olacaqdır. Niyə ki, federal o vaxt danışmaq olar ki, heç olmasa siyasi qüvvələrdən belə bir siqnallar gələr ki, İran müzakirə bir ölkədir, İranda neçə millətlər yaşır və bu neçə millətlər istər-istəməz öz bölgələrində, öz haqlarına dayanaraq nümayəndələri vasitəsilə ortaq siyasətlər bütün bölgədə keçməsi gərəkir. Və görürük ki, buna türklər hazırlıq göstərsələr də, kürdlər də göstərsələr, ərəblər də, bəluşlar da, türkmənlər də ancaq bir şeylə qarşı-qarşıyayıq. O da bu ki, Farsların siyasi qüvvələrində belə bir hazırlıq yoxdur. Biz gərək oturaq zərrəbinlə axtarıb bir nəfər farsı tapaq ki, siyasi fəaldır və açıqcasına deyir ki, yox, elə millətlər özləri öz qədərlərini təyin etməlidirlər, hətta belə ayrılmaq da bunların haqlarıdır və bu ayrı-seçkilik və bu təbiiz ki, bölgədə vardır, bunlar qurtarılmalıdır. Yoxsa fars millətlər rifahda olmayacaq, huzurda olmayacaq, irəli gedə bilməyəcək. Ancaq bunlar o qədər şüursiz siyasətlər, o qədər bu ki, elə biz İranlıyıq, başqa millətləri də əzib, onların çiyninə minib və onların vasitəsilə, güclərinin vasitəsilə özümüzü dünyada böyük bir güc göstərməliyik deyə o qədər bu proqramın içinə giriblər ki və özlərini o qədər bəyəniblər ki, bu bəyənilmək daha artıq xorbaqlığa çəkib çıxardıbdır. Amma maraqlı məsələ ki, keçdi, o da demək ki, Mazəndaranın Sarı millət vəkilinin maraqlı söhbətləri ki, keçən həftə parlamentdə ortaya qoydu.
və bu da çox maraqlı idi. Sarının millət vəkili, Mazəndəranlı bir millət vəkili açıq durdu parlamentdə dedi ki, dünənə kimin Azərbaycanlıları təhqiq edirdiniz, yetmədi, indi isə başlayıbsınız Mazəndəranlıları təhqiq etməyə. Bəli, hörmətli dinləyicilər. Bunu da deməli Sarının millət vəkili açıq ortaya qoydu ki, güya bir serial adda ki, paytaxt adda bir serial gedir televizyonda və bu serialda da açıq başlayıblar Mazəndəranlıları təhqiq etməyə, sitməyə və beləliklə əlbəttə Mazəndəranlılar da asimilə olmalıdırlar. Bu da Farsların böyük bir siyasətlərindəndir və çox da başarılı olublar bu yolda. Yəni demək ki, çox güclü elə biliblər Mazəndəranlılardan və Gilanlılardan asimilədirlər və bunları bir-birindən ayırmaq çox-çox çətinləşir getdikcə. Ancaq asimilə eləmənin böyük bir imkanı da elə bu cür kiçiltmə, alçaqlatma, təhqiq etmədən gedir. Və İran rejimi hələ bu siyasətindən təbii olaraq əl çəkməyibdir və əl çəkməyəcək də və ona görə də açıq belə öz etniklərindən olan, yəni kültür baxımından, tarix baxımından bir-birlərinə yoxun olan demək ki, millətlərdən ki, mazlar olarlar, Mazəndəranlı olarlar, bunları da başlayıblar açıq təhqiq etməyə ki, daha Sarının da millət vəkilinin narahatçılığına səbəb olubdur ki, o da başlayıb birbaşa söz deməyə. Birbaşa xülasə eləsə, keçən həftənin hərəkətləri Əlağay vilayətindən tutmuş, Mənsur Həqiqətpuldan tutmuş, Hüseyn Şərif Mədardan, Seyid Məmməd Baqir Xərazının danışıqlarından bunların hamısını bir yerə yığanda bu görsənir ki, İran hakimiyyəti daha hızlı Fars şövinist siyasətlərini irəli aparır və bu istər-istəməz İranın parçalanmasına, dağılmasına yol açır və daha sabahda bu milli hərəkətlər, özəlliklə Güney Azərbaycan Türk milli hərəkatı istər-istəməz günü-gündən güclənməsi də elə bunun böyük bir göstəricisi olaraq sabahda Güney Azərbaycanın da vahid, müstəqil bir dövlətin qurulmasının nə qədər də üstün çolmulasalar, hamı bilməlidir ki, hardan bu məsələlər başlanmış, nədən su içmiş, niyə ortaq bir bölgədə, ortaq bir vahid bir İran adlı ölkədə demokratik bir şəraitdə yaşaya bilmədik. İlləti türklər döyüdü, illəti Kürt, Bəlus, Türkmən döyüdü. Bəlkə birbaşa Farsın siyasətçiləri idi ki, eləyə bilmədilər öz mənfi və qeyri-insani və qeyri-əxlaqi mənliklərinə son qoyarlar və birbaşa başqa millətlə təşkil özlərini eşit görürlər. Eşit görmədikləri üçün hücum aparırlar birbaşa bizim milli fəallarımıza, birbaşa millətimizi xorbaxmaqlığa əzirlər. Elə burada söz gəldi, izni verin, deyim ki, Güney Azərbaycanın çox tanınmış simalarından elə bugün, indi ki mən sizlə danışıram, zindanlarda işgəncələrə məruz qalırlar, çox çətin bir durumda yaşırlar. Yəni biz heç zaman unutmayacağıq, Yürüş Mehrəlibəyli nə çətin vəziyyətdə dəfələrcə zindana düşübdür və yenə də indi zindandadır və istəyi də millətlər üçün eşitlik, millətlərə azadlıqdır. Ya Yeni Cəmohun başqanı istər-istəməz Araz bəy Lətif Döhdü Lətif Həsənli istər-istəməz onun da çətin bir durumda olmaqlığını onu da bilmirik. Yəni bu Fars siyasi hakimiyyətin bu yanaşa, bu vəziyyətə getməkliyində bizim bu cür qəhrəmanlarımız, itlərimiz zindanlarda bu cür işgəncə çəkməkdədirlər. Behbud Quluzadəmiz, Savalan bəy, nə bilim, Səid Mətinpur, Mahmud Fəzli və çox digər milli fəallarımız ki, işgəncələrlə qarşı-qarşıyadırlar. Ancaq bunlara baxmayaraq, milli fəallarımız istəkləri üstündə möhkəm durublar, irəli gedirlər və çalışırlar ki, Fars hakimiyyətinin yürütdüyü bu ayrı-seçkiliyə öz münasibətlərini göstərsinlər və öz insani mücadilərindən əl çəkməsinlər və yenə də davam etsinlər. Mənsur Həqiqətpullar, Hüseyn Şərif Mədarlar, Seyid Məmməd Baqir Xərazlar, nə bilim, vilayətlər və hətta Haşimi Rəfsəncanlılar, Xatəmilər və başda Xameneylər
bunlar heç zaman bizim milli hərəkətimizin qabağını ala bilməyəcəklər. Nə qədər də belə bir çirkin tezlər ortaya qoyurlar ki, güya Quzey Azərbaycanı da İrana qatmaq istəyirik, bunu başara bilməyəcəklər. Məni dinlədiyiniz üçün təşəkkür edirəm. True.